Heç vaxt ağıl dişlərinizi çıxarmayın. Təxminən 5 ildən sonra daha az cəlbedici olacaqsınız. Bu sözləri Londonun üz ortotropiya məktəbinin müəllimi və aparıcı həkimi Mike Mew deyib. Sosial şəbəkələrdə bu həkimin dedikləri müzakirələrə səbəb olub. Həkim bildirib ki, ağıl dişləri daxil olmaqla hər hansı bir dişin çıxarılması sümük deformasiyasına səbəb olur. Bu o deməkdir ki, üzünüzün aşağı hissəsi içəri çəkiləcək və aşağı sallanacaq. Bu, tənəffüs darlanmasına, xoruldamaya və yuxu apnesi riskinə səbəb olur. Mütəxəssislərin çoxu bu fikri yalanlasa da, Mike qeyd edib ki, keçmiş əsrin insanlarında 99% hallarda 32 dişin hamısı var idi və çənələr tam ölçüdə böyüyürdü. İndi dünya alimləri bu açıqlamanı dəstəkləyənlərə və əks çıxanlara bölünür. Qeyd edək ki, Mike Mew'nun dediklərini təsdiqləyən mütəxəssislər də kifayət qədərdir. Xatırladaq ki, bu iddiaları səsləndirən alim Mike Mew İngiltərədə alternativ müalicə üsullardan istifadə etdiyi üçün məhkəməyə verilib.